Salam əziz müəllimlər. Söz verdiyim kimi, əvvəlkilərin qəbul suallarından 2019-cu ilin qəbul suallarının ilk 30-luğa baxmışdıq. Bugün 2019-cu ilin qəbul suallarından 31-ci sualdan başlayıb davam eləyəcəyik. Xatırladım ki, ibtidai sinif müəllimləri üçün riyaziyyatdan düşən qəbul suallarıdır. İlk 30-luğu yerləşdirmişdim YouTube kanalına, 31-dən başlayırıq. Tənliyi həll edin, sadəcə deyir. Deməli, tənliyi həll etsək, baxın, çox mötəzə tənlikdir. Əvvəlcə daxildən mötəzə qapanmalarına baxıram. Bu bir qapanma, bu ikinci mötəzə qapanması. Baxın, üçüncü mötəzə qapanmasında böl 4 çöldə qaldı. Onda bura kimi bir x deyirəm. X böl 4 bərabərdir 8. X bərabərdir 8 dəfə 4-üm. Bu 8-i vuracam 4-ə, oldu 32. Aha. Bu sarı ifadə bərabərdə 32-dir. Sonra təzdən bu tənliyi həll edirəm. Baxın, bu tənliyi həll edirəm. 96 çıxaq, 3, 2, çıxaq, 2, vuraq, 4, bərabər 32 tənliyi həll edirəm. Mötərizəni açıqda yaza bilərsiniz. Və yaxud da, baxın, qapanmalara baxsaq, bu bir mötərizə qapanması. Çöldəki ikinci mötərizə qapanmasında 96 çıxla vur 4 var. Həmişə çox mötərizə tənliyi həll edərkən, toplamanı və çıxmanı əvvələ verin. Vurma bölməni axıra saxlayın. Yəni, baxın, mən burada bu hissəyə bir x deyirəm. Saraltdığım hissəyə x deyirəm. Yəni, 96 çıxaq x bərabərdə 32. Sarı ifadəni x kimi təsəvvürləsəm, o məşhur çıxılandır. Məşhur çıxılan tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. Yəni, 96-dan 32 çıxmaq lazımdır. Eləyir 64. Deməli, bu sarı hissə bərabərdə 64. Baxın, 96 çıxla 32-ni pozdum, bərabərdə 64 yazdım. Bu sarı ifadəni həll edək. Baxın, bu mötərizənin içinə x kimi baxsaq, x vuraq 4, bərabərdə 64. x bərabərdə 64 bölək 4, olur 16. 64-ü bu 4-ə bölsək, bərabərdə 16 elədi. 3x çıxaq 2, bərabərdə 16. Buradan 3x bərabərdə 16 üstə gələk 2, yəni 18. X bərabərdə 6. İndi cavab aldıq biz Y variantı 6. Düzdür, burada deyəcəkdir ki, ay müəllim, elə bu mötərizəni buna vuraq açaq, bu 3x çıxaq 2-ni vuraq 4-ə, sonra 96-dan çıxaq onu, bölək 4-ə, 8, amma aləmi qatışacaq bir-birinə. İstəyirsiniz, yoxlayın. Yaxşı olar ki, hissə-hissə, addım-addım içərdən aça-aça gələk. 32. 20 il əvvəl atanın yaşı oğlunun yaşından 5 dəfə böyük idi. Deməli, 20 il əvvəl 2 nəfər adam olub. Ata, oğul. 20 il əvvəl oğlun yaşı x idisə, ata oğlundan 5 dəfə böyük idi. Atanın yaşı 5x idi. Bu nə vaxt baş verir? 20 il əvvəl. Deməli, 20 il əvvəl ata 5x imiş, oğul x imiş. Bunu bildik. Deyir, indi, indi deyirsə, indi. İndi deyəndə, 20 il əvvəldən indiyə gəlib çıxana kimi, avtomat baxın, bu indi sözünü oxuyan kimi dayandıram. Düşünürəm ki, 20 il əvvəldən indiyə gələnə kimi 20 il zaman keçir, 20 il vaxt keçir. Deməli, həmin o 20 il ərzində insanlar 20 yaş qocalıb. Yəni, oğlun yaşı 20 il bundan əvvəl x idisə, İndi x üstə gəl 20-dir. Atanın yaşı 20 il bundan əvvəl 5x idisə, indi 5x üstə gələ 20-dir. İndi deyir, atanın yaşı, aha, da baxın, arxasını oxuyuram. İndi atanın yaşı, atanın indiki yaşı 5x üstə gələ 20-dir. İndi atanın yaşı, yaşının kimisindən, atanın yaşı, yaşının kimisindən, yəni oğulun, burada oğulun sözü düşmür, baxın. İndi atanın yaşı, oğulun yaşının 2 mislindən oğulun yaşı x plus 20-dir. Oğulun indi keç, baxın, x plus 20-dir. Oğulun yaşının 2 mislindən 10 vahid böyükdür. Deməli, atanın yaşı bərabərdir. Oğulun yaşının 2 mislindən 10 vahid böyükdür. Böyükdür dediyinə görə, ata oğuldan böyükdür. Oğul üstündə 10 gəldim. Atanın neçə yaşı bu tənliyi həll edəcəm. 5x üstə gəli 20 bərabər mötərizəni vuraq açaq. 2-ni x plus 20-yə vururam. 2x plus 40
Axırda plus 10 var. Buradan 3x bərabərdir 30. x bərabərdir 10. Atanın neçə yaşı var? X-i 10 tapdımsa, atanın bizə demir 3 il əvvəl neçə yaşı var, 20 il neçə yaşı var. O sözü demir. Deyir atanın neçə yaşı var. Deməli atanın indiki yaşını soruşur. Deyərsiz müəllim, indiki yaşını soruşsa deyər deyil, atanın indi neçə yaşı var? Düzdürmü? Soruşa bilərsiniz de. Bu mənə demir ki, onsuz da atanın 3 il əvvəl neçə yaşı var idi, 5 il əvvəl neçə yaşı vardı. Sözünü de demir. Deyir atanın neçə yaşı var? Avtomatik düşünürəm ki, atanın indiki yaşını soruşur. X 10-dursa, atanın indiki yaşı 5x plus 20'dir. Yəni, atanın indiki yaşını tapmaq üçün 5'i vurmalıyam x'in qiymətinə, yəni 10'a, üstünə 20'ni gəlməliyəm. Elədi 70. Atanın indi 70 yaşı var. D variantı. İki ədədin cəmi. Bir saniye, bu mən bu suala deməli sarı aldım ki, sonra da mən bunun mətninə düzəliş edeyim. Baxın, burada bunun mətninə oğulun yaşından deməlidir. Onu düzəliş qoyduq. İki ədədin cəmi 95'dir. Ədədlərdən biri digərindən 7 vahid kiçikdir. Deməli, ədədimizin biri x-dirsə, o birisi bundan 7 vahid kiçikdir. X çıxaq 7-dir. Bu iki ədədin deyil, cəmi 95-dir. Yəni, x-lə x çıxaq 7-ni toplasaq, bərabərdir 95. Buradan 2x bərabər 95-in üstə 7 gələcək. 102, x bərabərdir 51. Böyük ədədi tapın. Böyük ədədimiz x idi. Oldu 51. D variantı. Kiçiyi soruşsa x çıxaq 7 idi. Yəni 51-dən 7 çıxın. Kiçiyin soruşsa 44 idi. Amma böyüyün soruşu 51. Aşağıdakılardan hansında müqayisə yanlış verilmişdir? Səhv verilib yəni. 3 il 4 ay, kiçikdir 1264 gün. 3 ili ortalama 365 gününə götürsək, 3-ü vururam 365 günə. Eləyir 1095 gün. Arxasında 4 ay var. 4 ayımızda hər bir 30 gündən eləyir 120 gün. 3 il 4 ay görə nə qədər eləyir? Üstünə 120 gün də gələk. Aldıq 1215 gün. 3 il 4 ay eləyir 1215 gün. 1215 gün kiçikdir 1264 gün. Doğrudur. İndi deyərsiniz ki, müəllim, 3 il bəlkə 365 yox 366 günlə olan illər imiş. Olsun, 366 günlə olsaydı hər biri 365 gündən 1 vahid çoxdur da. 3 dənə ildə 3 vahid çox olar. 1215 üstü 3 qədərəm. 1218. Yenə kiçikdir 1264-dən. A doğrudur. Bu bizə lazım deyil. Bizə yanlışlar lazımdır. 8 həftə böyükdür 52 gün. Bir həftən 7 gündürsə, 8 həftən 8-i vururam 7-yə. 56 gün. 56 gün böyükdür işarəsi 52 gündən. Doğrudur. Bizə bu da lazım deyil. Bizə yanlış lazımdır. 4 gün 16 saat bərabərdir 112 saat. Bir gün 24 saatsa 4 günün 4 dəfə 24'ün 96 saatdır. 96 saat üstə 16 saat gələndə 112 saat edir. Bu da doğrudur. Bu da bizə lazım deyil. 5 il 3 ay bərabərdir 3 il 27 ay. Baxın bu 3 ildirsə, mən də bu 5 ilin 2 ilini alıram əlindən. Qoy olsun 3 il. İlləri bərabər olsun. O aldığım 2 ilin hər biri 12 aydan. 2-ni vururam 12-yə 24 ay eləyir. 3 ayın üstüne 24 ay gelende olur 27 ay. Demeli 5 il 3 ayı biz 3 il 27 ay yazabildik. 3 il 27 ay beraber 3 il 27 ay. Demeli bu da doğruymuş. Burada da bir səhv məlumat yoxdur. Gəlir Y bəndi. 2 gün 19 saat, kiçikdə 66 saat. Bir günümüz 24 saatsa, 2 günümüz 2 dəfə 24'ün 48 saat. 48 saatin üstüne 19 saat gelende eləyir 67 saat. Bu ikisi birlikdə elədi 67 saat. 67 saat kiçikdir 66 saatdan. Xeyr, böyük olmalıdır. Ona görə bu yanlışdır. Bizdən də yanlış cavabı soruşur. Y variantı. 9 kilometr 10 metr çıxaq 5 desimetr. Cavabı da bizdən desimetrdən soruşur. Olsun. 1 kilometrin 1000 metrdirsə 9 kilometrin 9000 metr. 9000 metr üstə gələk 10 metr. İndi bir şey deyim. Deyəcəksiniz ki, müəllim, baxın, deyə bilərsiniz ki, müəllim, haqlı olaraq soruşa bilərsiniz ki, müəllim, 9 kilometrdən 10 metrin arasında. Baxın burada.
Hansı işarə var? Toplama var, çıxma var, vurma var, bölmə var. Nə var bunların arasında? İşarə qoymuyor, bax. Qoymayanda mən neyiniyim? Qoymayanda riyazi çevirmələrdə. Mütləq siz onu toplama kimi təsəvvürlənməlisiniz. 9 kilometrin 9000 metr eləyir. 9000 metr üstəgələk 10 metr. Oldu 9010 metr. 9010 metr. Çıxılsın 5 desimetr. Ona 9010 metri mən desimetrə keçirəm. Yada saxlayın, toplama çıxmaları eyni vahidə getmək lazımdır. 9010 metri desimetrə keçirəndə 1 metrin 10 desimetrdir. Ona vurun. Yəni ona vuranda onda bir dənə sıfır var. Arxasına bir dənə sıfır atın. Oldu 90100 desimetr. Çıxaq 5 desimetr. Olur 90.095 desimetr. 90.095 desimetr. B variantı. Kater. Katerin durğun sudakı sürəti 20 km bölü saat. Durğun sudakı sürəti V kater yazılır həmişə. V kater bərabər 20. Mən kater məsələlərinə ait video izah vermişəm YouTube kanalında. Mütləq ona baxın. Kateri yaxşı başa düşmək üçün o videoya mütləq baxmalısınız. YouTube kanalında axtarın tapın. Kater məsələlərinin çox mükəmməl izahı var. Saat dildə çox rahatına başa düşərsiniz. O videoya baxandan sonra istənilən kater məsələsini göz yumulu eləmək olur. Katerin durğun sudakı sürəti 20-dir. Kater çayın axını ilə 5 saatda 115 km yol gedir. Axın ilə deyirsə biz buradan axın ilə sürət tapa bilərik. V iləni tapa bilərik. V ilə bərabərdir. S bölünsün T. 115-i 5-ə bölürük. 23. Axın ilə sürət 23-dür. Katerin axına qarşı sürətini soruşur bizdən. Axına qarşı sürətdə V əksidir. V əksi soruşur bizdən. Sual. Deməli, V əksi tapmaq üçün, axının əksinə sürət tapmaq üçün katerin sürətindən çayın sürətinə çıxmaq lazımdır. Katerin sürəti əlimizdə var şükür Allaha. Baxın 20. Amma çayın sürəti yoxdur. Onda biz çayın sürətini tapmaq üçün bu ikisindən istifadə edib çayın sürətini tapa bilirim. Çünki belə bir düsturumuz var ki, katerin sürəti ilə çayın sürətini toplayanda bizə axın ilə sürəti verir. Bu tərlikdən məhsul toplanı tapmaq üçün və çayı tapmaq üçün cəmdən, yəni axın ilə sürətdən çıxmalıyıq. Digər toplananı və kateri. Qısası, çayın sürətini tapmaq üçün axın ilə sürətdən katerin sürətini çıxmaq lazımdır. Axın ilə sürəti 23-dür, katerin sürəti 20-dir. 23-dən 20-ni çıxıram. Olur 3. Çayın sürəti 3-dür. Burada qayıtdım bura. Axının əksinə sürəti tapmaq üçün katerin sürətindən çayın sürətini çıxmaq lazımdır. O da bərabərdir. Katerin sürətini 20 verir, çayın sürətini 3 verir. 20-dən çıxmalıyam 3-ü. Eləyəcək 17. Doğru cavab 17. Katerin çayın axının əksinə olan sürəti 17 km bölü saatdir. Təkrar edirəm, əziz müəllimlər. Kater məsələlərini mütləq və mütləq izahını tapın, axtarın tapın. YouTube kanalına girsəniz, orada tapacaqsınız. Elşən müəllim Əlizadə yazsanız, tapacaqsınız orada. Bir saniyə, mən görüm onu sizə tapıb göstərə bilirəm mi? Ha, internetə bağlamışam deyə. YouTube kanalıma gedə bilmədim. Yadımda qalsa, videonun axırında göstərəcəm sizə. Nərgiz 5.35-də evdən çıxdı. 17.25-də evə qayıtdı. Nərgiz neçə saat onsuz evə qayıtdı? 5.35-də çıxıb, 17.25-də qayıdıb gəlir evə. Neçə saat sonra geri qayıdıb? Onda 17.25-dən 5.35-ə çıxmalıyıq. 17.25-dən çıxırıq 5.35-ə. 17-dən 5-ə çıxmaq çox rahatdır. Amma 25 dəqiqədən 35 dəqiqə çıxmaq olmayacaq. O zaman bunun dəqiqə hissəsini artırmağa çalışıram. 17 saatin 1 saatin əlindən alsam qalır 16 saat. O aldığım 1 saatı 60 dəqiqəyə çevirirəm. Gəlirəm bu 25 dəqiqənin üstünə. 25 dəqiqə 60 dəqiqə eləm. Olur 85 dəqiqə. 16 85 çıxaq elə 5.35. Saatdan saata çıxıram. 16 saatdan 5 saat çıxdım. Oldu 11 saat. 85 dəqiqədən 35 dəqiqə çıxdım. Oldu 50 dəqiqə. Saat 11 saat 50 dəqiqə. C variantı.
Bu cür yazılışlarda yadda saxlayın. Aşağı həmişə saatı, yuxarı isə dəqiqəni göstərir. 6 ton 300 kilogram neçə sentnerdir? 1 tonumuz 10 sentnerdir. 6 tonumuz 6-nı vurdum 10-a. Oldu 60 sentner. Dedi ki, bunların arasında nə olur? Bayaq danışdıq. İşarə, vurma, toplama, bölmə, çıxma yoxsa bunlarsa nə olur? Toplama olur həmişə. Yəni iki dənə fərqli alt bu ton bu kilogram. İki dənə fərqli ölçü var idi. O bir-birinə pıçıq yazıqsa onların ortasından üstü gəlmə kimi təsəvvür olunur. Deməli 1 tonumuz 10 sentner isə 6 tonumuz 60 sentner. Üstə gələk kilogramı sentnerə keçəndə 100-ə bölürük. 1 ton 1 sentnerimiz 100 kilogramdır. Kilograma sentnerə keçəndə kəmin kilogramı 100-ə bölürük. Yəni 300 kilogramı 100-ə bölürük. Olur 3 kilo 300 kilogramı 100-ə bölürük olur 3 sentner. 60 sentner 3 sentner. 63 sentner. 2 nərd üzərinə atdıqda üst üzə düşən xalların hasilinin 12 olması ehtimalının mümkün halların sayını tap. Düşən xalların hasilinin 12 olsun. Deməli 2 zərətanda avtomatik məxrəci 36 yazırsınız. Kəsik xətti məxrəci 36. Hasili 12 eləyən zərrər hansılardır? 2-nin 6-sı, 6-nın 2-si. 3-ün 4-ü, 4-ün 3-ü. Başqa hansı 2 rəqəm 1-dən 6-ya kimi hansı rəqəmlər bir-birinə vursa 12 eləyər? Başqa heç birin. 2-nin 6-sı, 6-nın 2-si, 3-ün 4-ü, 4-ün 3-ü. Əlverişli halların sayı 1, 2, 3, 4 dənədir. Ehtimal olur 36-da 4. Hər tərəfi 4-ə əksərləsək, 4-ü 4-ə bölsək 1, 36-nı 4-ə bölsək 9. 9-da 1. D variantı. 2 maşını 2 fəhlə 2 saata yürürsə, 8 maşını 8 saata neçə fəhlə yürür? Onun üçün mən izah da vermişəm, YouTube kanalda var. Düstur vermişdim hazır sizə bir dənə. Düsturumuz buydu. Baxın həmişə yazırsınız belə. İşçi, zaman, İş. Eyni şeyi təkrar bir də yazırsınız aşağıdan. İşçi, mütləq əvvələ işçi, ortaya zaman, axıra iş yazmaq lazımdır. Yerlərin dəyişik yazsanız alınmayacaq. Belə məsələlərlə çox rastlaşmışsınız siz. 2 maşını 2 fəhlə 2 saatdə yuyur, 8 maşını 8 saatdə fəhlə yuyur. 10 nəfər 10 kilo yükü 5 dəqiqəyə daşıyır, 20 nəfər 8 kilo yükü neçə dəqiqəyə daşıyır. Bu cür məsələn, əminim ki, tamınızı rastlaşmışsınız. Bunun üçün sizə çox diqqətli olun. Hazır düstur verirəm. Bu düsturu yazın, gözünüzü yumun, elə yerinə qiymət qoyun, vurun bir-birinə cavab alınacaq. Yəni, baxın, bizə deyir ki, 2 maşını 2 fəhlə 2 saada yür. Fəhlə kimdir? İşçidir, zamandır, yoxsa işdir? Fəhlə. Fəhlənin sinonimi nədir? İşçi. O zaman, bu 2 fəhlə demir. Bu 2 fəhləni yazıra babura, işçinin altına. 2 fəhlə. Sonra, fəhlə getdi. Sonra gəldim 2 saat. Saat nə vahididir? Zaman vahididir yoxsa iş vahididir? Saat. Saat zaman vahididir. Zaman vahididirsə, onda bu 2 saat demir, zamanın altına 2 yazıram. Yerdə qalır bir dənə 2 maşın. Fəhlə maşını yuyur da. Fəhlənin gördüyü iş maşın yumaqdır. Bu 2 maşın qaldı, bu işin altına verirəm 2. Sonra deyir ki, keçir ikinci cümləyə, 8 maşını 8 saatda neçə fəhlə yuyar? 8 maşını deyirsə, maşını biz işin altına yazırdıq bayaq. Düzdür mü? 8 maşını, o da işin altına bir dənə 8. 8 saata, saat zaman vahididir. Zamanında altına 8. Neçə fəhlə yuyar? Neçə fəhlə? Fəhlənin sayını soruşur. Fəhləyə x qoymalıyıq. Soruşulan şey x qoymalıyıq. Yəni fəhlə işçidir. İşçi sayına x. Bundan sonra, əziz müəllimlər, vurma qaydası bax bu cürüdür. Baxın, öldürücü zərbə gəlir. Vurulma forması bax bu cürədir. Yəni, x vuraq 8 vuraq 2 bərabər qoyursunuz. 2 vuraq 2 vuraq, bax bu aşağıdakı 8. 2 vuraq 2 vuraq bu 8. Bu 8 ilə bu 8 ixtisar, bu 2 ilə bu 2 ixtisar, x də bərabər. Bərabərin qabağına bir dənə x, bərabər xasına bir dənə 2 qaldı. X bərabərdir 2, A variantı. Kater çayın axınına qarşı
5 saatte 95 kilometre yol gelir. O zaman axına qarşı gedirsə, onda biz axına qarşı sürəti, yəni V əksi tapa bilərik. 95-i bölərik 5-ə. Elə də 19. Çayın axma sürəti 3-dür. Çayın öz sürətini V çay qəbul edirik. Bərabərdir 3. Katerin axın istiqamətində sürətini tapın. Axın ilə sürəti. Axın ilə sürəti tapmaq üçün axının əksinə olan sürətin üzərinə çayın sürətinin iki mislini gəlmək lazımdır. Bu hazır ana düsturdur. Təkrar edirəm. Açın mənim YouTube kanalımda kater məsələni izahın. Çox-çox diqqətlə dinleyin. Çox diqqətlə izleyin. Ve video qutaran kimi isti başlayın. Cumun kitaba kater məsələlərini. Dərhal onu testlərini işləyin. Ondan sonra heç vaxt o katere ait qayda izahlar yanınıza çıxmayacaq. Bir iki dəfə videonu təkrar-təkrar izleyin. Video biten kimi kesin testlerini tapın işleyin. Tapmasanız mənə deyin, mən sizi atarım qatil məsələlərini. PDF'in. Belə, deməli, axınla sürət tapmaq üçün axının əksinə sürətin üzərinə çayın sürətin iki mislini gəldik. Axının əksinə sürətimiz 19-dur. Çayın sürəti 3-dürsə, 3-ün 2 misli eləyir 6. 19 saatte geldik. 25 kilometre bölünsün saat. Aralarındaki mesafe 108 kilometre olan iki şehirden iki maske geçerek harekete başladı. Birincinin sürati 40'dı. İkincinin sürati demeli S beraberdi. Aralarındaki mesafe beraberdi 108. Maşınlardan birinin sürati V1 beraberdi 40'dı. O birisinin sürati 30'du. Yani V2 beraberdi 30'du. Deyir, birinci ikincidən qabaqdadır. İkinci motosikletçi ikinci birinciden qabaqdadır. Birinci ikinciyə neçə saatdan sonra çatar. Biri o birisindən qabaqdadır. Bunlar hərəkət edirlər. Biri o birisindən çatırsa, ona da belə çıxır ki, bunlar eyni istiqamətdə gedir. Biri gedir, o birisindən bunun arxasınca gəlir. Çünki bunlar əks istiqamətdə getsəydilər, biri o birisindən çatmazdı. Düzdür mü? Eyni istiqamətdə hərəkət zamanı neçə saatdan sonra çatar. Sürətin üsturu budur. V1 çıxaq V2 bərabərdir. S bölək T. V1'imiz 40'dır. V2'miz 30'dur. V1'in yerine 40. V2'nin yerine 30 koyacağım. 40 çıxaq 30 bərabərdir. S'imiz 108'dir. 108. Baba S'in yerine 108 koyduk. Bölünsün zaman. Bölünsün T. 40'dan 30 çıxanda 10 eləyir. 108'i mən 180 yazdım. 108. 40'dan 30 çıxanda 10 eləyir. 10 bərabərdir 108 bölək T. Buradan keçən videoda demiştim, hatırlamıştım ki bu cür məsələ olanda ilişməyin. Kəsin sürətin yazın. Bakın 108 108 bərabərdir. Kəsin məxrəcin vurun bu qismətə. Ona. Eləyir 10 T. 108 bərabərdir 10 T. Buradan da T bərabərdir 108'i bölək 10'a. Eləyir 10'da 108. Zamanı tapdıq onda 108 saat. Amma variantlara baxın cavabı saatla və dəqiqə saatla dəqiqə verir. Onda 108 saatı 10'a böləndə onda alırıq T bərabərdir. 108'i 10'a böləndə 10 dəfə düşür. 10 tam 10'da 8 saat. Cavabı aldıq 10 tam 10'da 8 saat. Buranın pozu mənə yer açılsın. Cavabı aldıq 10 tam 10'da 8 saat. Bu 10 saat, baxıram variantlarda 10 saat, 10 saat var. 10 saatdan işim yoxdur. Bu yerdə qalan 10'da 8 saatı dəqiqəyə çevirdim. Çünki arxasından 36 dəqiqə 48 dəqiqədir. 10'da 8 saatı dəqiqəyə çevirmək üçün 60'a vurmaq lazımdır. 1 saatim 60 dəqiqədir. 10'da 8 saatı dəqiqəyə çevirək. Onun üçün vuracağım 60'a. 10'da 8 60'a vuranda 60 10'a bölürəm 6. 8'i de bu 6'ya vuranda olur 48 dəqiqə. Cavab aldıq deməli 10 saat 48 dəqiqə. Yəni C variantı. Motosikletçi 2 saat getdikdən sonra sürətini 10 km bölünsün saat artırdı. O 5 saatdə 170 km yol gedibsə, əvvəlki sürətini tapın. Motosikletçi 2 saat yol gedibsə, sürəti V olsun. Onda motosikletçi əvvəlcə nə qədər yol gedib? Zaman 2 saatdir, sürətini ala bilmirəm. Yol tapmaq üçün sürəti vurmaq lazımdır zamana. Sürəti V-dir. Zamanı 2 saatdir. 2'ni vurdum V'ye. 2V. Əvvəl getdiyi yol 2V idi.
Sonradan o sürətini 10 vahid artırıb. Sonradan getdiyi yol tapmaq üçün. O sonra deyir ki, 5 saatda 170 km yol gedib. Cəmi 5 saatda. O 5 saatin 2 saatini əvvəl getmişsə, onda 3 saatin sonra gedib. 3 saatin sonra gedib. Sürəti isə 10 vahid artırıb. Sürəti əvvəl V idi. İndi sürəti olub V plus 10. Onda 3 saatda V plus 10 sürətlə gedib. Getdiyi yol bərabərdir. 3 vurulsun V plus 10. Bu əvvəl getdiyi yoldu, bu sonra getdiyi yoldu. Bu yolları toplasaq 5 saat ərzində cəmi 170 km yol gedib. Yəni 2V üstə gələk, bunu bura qaçaq. 3V plus 30 bərabərdir 170. Buradan 5V bərabərdir 170 bölək 30. 170 çıxaq 30, 170-dən 30 çıxanda 140. V də bərabərdir 28. Maşının əvvəlki sürətini tapın. Əvvəlki sürəti 28. Çünki əvvəlki sürətini V qəbulləmişdik. Desəydi ki, maşının sonrakı sürətini tap. V plus sonradan sürətini 10 vahid artırmışdı. 28-in üstü 10 gələcəkdim. Gələcəkdim 68. Amma əvvəlki sürətini soruşursa, elə 28-in özü. Bu ədəddə A ilə B-nin cəmi 6-dır. Aşağıdakılardan hansı bu şərtdə ədədi 100 minliklərə qədər yuvarlaşdıranda 6 alınır? Deməli, təhlik, onluq, yüzlük, təxminlik, 10 minlik, 100 minlik. Baba, bura kimi yuvarlaşdırmaq lazımdır. Yuvarlaqlaşdıranda, baba, 100 minlik mərtəbəki rəqəm 6 olsun. 5 deyil, 6-ya çevrilsin. 5, 6-ya çevrilməsi üçün bu 5-in arxasındakı A 5-i bir vahid artırmalıdır. Yuvarlaqlaşdıranda 5-i bir vahid artırmalıdır. 5-i bir vahid artırmalıdırsa, A 5-i bir vahid 6 eləməlidir. Onda A 0, 1, 2, 3, 4 ola bilməz. A ya 5-dir, ya 6-dır, ya 7-dir. Deməli, baxın, A-nın qiyməti ya 5 ola bilər, ya 6, ya 7, ya 8, ya 9. Düzdür mü? Bir də B-nin qiyməti tapaq. Baxın, A ilə B-nin cəmi deyir 6-dır. A 5 olanda B 1 ola bilər. Axı, bunların cəmi 6 eləməlidir. A 5 olanda B 1 ola bilər. A 6 olanda B 0 ola bilər. Axı, bunların cəmi 6 eləməlidir. A 7 olanda B neçə olmalıdır ki? 7 üstə neçə gəlsəm 6 eləyə. Bunların cəmi deyir 6 eləsin. Heç neçə. B 7 üstə mən heç neçə gəlsəm 6. Mənfi 1 gələn B də mənfi 1 ola bilməz. Çünki ədədin içində mən mənfi 1 yazan verəm. O zaman hansı şərt deyir bu qaydanı ödəyir? 2 dənə şərt var. A 5 olanda B 1 olsun. A 6 olanda B 0 olsun. A 5 olanda B 1 olsun. Variantlarda görmədə belə bir cavab. A 5, B 1. Dersin mənim A 1, B 5. Yox el olmaz. A 5 olsun. B 1 olsun. Yoxdur variantlarda. Ama A 6, B 0 var. B variantı. Baxın. Doğru cevap B variantı. Müəllim şagirdlərə bir fiqur verdi. Bu fiqurun iki üzü üç bucaqdır. Qalan üç üzü düz bucaqlıdır. Bu hansı fiqurdur? Deməli, iki üzü üç bucaqlıdır. Qalan üç üzü düz bucaqlıdır. Bu hansı fiqurdur? Bak, iki dənə üç bucağı çəkdim. İndi üç dənə də düz bucaqlı çəkəcəyik. Bak, bu fiqurdur. Bu fiqurun adı üç bucaqlı prizmadır. Hansı variantdadır? Y variantı. Şəklini çəkdim ki, sizə göstərim. Biraz səliqəsiz çəkdim, düzdür. Aha. Bak, bu fiqurun adı üç bucaqlı prizmadır. İki yan üzləri üç bucaqlıdır. İki dənə oturacağı üç bucaqlıdır. Üç dənə yan üzü düz bucaqlıdır. Üç bucaqlı prizma deyirik bu fiqura. Çəlləklə balın kütləsi 38 kiloqramdır. Balın yarısını götürəndən sonra 28 kiloqram oldu. Balın yarısını götürəndən sonra, baxın, balın yarısı. Balın yarısını götürəndən sonra balla qabın kütləsi birlikdə 38-dən 28-ə düşür. Yəni 10 kilo azalıb. Niyə 10 kilo azalıb? Çünki balın yarısını götürmüşəm. Deməli, balın yarısı 10 kiloymuş. Balın yarısı 10 kilodursa, bəs balın tamamı, balın hamısı neçə kilodur? Balın yarısı, tən yarısı 10 kilodursa, onda o birisi yarısı da 10 kilodur. Balın hamısı, tamamı 20 kiloqramdır. Bal 20 kiloqramdır. Məndən qabın kütləsini soruşur.
O zaman artıq əlimə silah keçdi. Çəlləklə balın kütləsi 28 kilo idi. 38 kilo idi, düzdürmü? Bu 38 kilonun 20 kilosu baldı. Onda çəlləyin kütləsi nə qədərdir? İkisi birlikdə çəlləklə bal 38 kilodur. 38 kilodan çıxıram 20 kilo balı. Yerdə qalır 18 kilo çəllək. Məndən çəlləyin kütləsi soruşur 18 kilo. Niyə var ya? Buna sistem tənlikdə qurmaq olar. Əslində, sistemsiz də kifayət edilmək olar. 2 natural ədədin cəmi 36-dır. Həmin ədədlərin hasili ən çox neçə eləyir? 2 natural ədədin deyirsə, ta ki, aynan beynin. Bunların cəmi 36-dır. Bunların hasili ən çox neçə eləyir? Hasili ən çox neçə olar deyirsə, 2 ədədin cəmi neçədirsə, hasili ən çox neçədirsə, həmin toplanları bir-birinə çox yaxın götürün. Yəni, aynan bir-birinə çox yaxın olsun. O zaman 36-ı 2 bərabər yerə bölürüm. 18, 18. Bunların hasili ən çox neçədir? 18-i vuracağım 18-ə. 324. B variantı. Ay müəllim, bu da A deyərsiniz, ay müəllim, A da 18, B də 18 necə olar? Bunlar eyni qiymət oldu axı. Olsun. Bizə burada şərt qoymur ki, 2 müxtəlif natural ədəd sözü demir ki, yox. Demirsə, hər birini 18, 18 götürə bilərəm. 18-i vururam 18-ə, 324. Deməli, 2 ədədin cəmi neçədirsə, həmin ədədlərin hasili o vaxt ən çox edir ki, həmin o ədədlər bir-birinə çox yaxın olsun. Ona 18, 18. Əgər 2 müxtəlif natural ədəd desəydim, müxtəlif, onda 18-i bir vahid azaldacaqdım, 17. Digər 18-i bir vahid artıracaqdım, 19. 17-ni vuracaqdım 19-a. 323. Amma müxtəlif sözü bizə demirsə, baxın, 2 müxtəlif natural ədəd sözünü, müxtəlif sözünü çıxartdımsa, onda yer 18 vurur 18-i. 78 sentiner çıxaq 1 ton. 78 sentiner tona keçirsəm 10-a bölürəm. Olur 7 tam 10-da 8 ton. Çıxılsın 1 ton. Oldu 6 tam 10-da 8 ton. B variantı. Çox rahat sual idi bu. Bir əsr neçə aydı? Bu da rahat sualdı. Bir əsrimiz 100 ildir. Hər bir ilimiz də 12 aydansa 100 ili aya keçməsini 12-yə vururam. Olur 1200 ay. Və rahat idi. 7 il 7 ay, çıxaq 2 il 9 ay. Baxın, 7 ildən 2 ili çıxmaq çox rahatdır. İl 5 il, tamam. Amma 7 aydan 9 ay çıxmaq olmur. Onun üçün nə etməliyik? Bax, bunun ay hissəsini artırmalıyıq ki, çıxmaq olur. 9 ay çıxa bilək üstündən. Ay hissəsini boş-boşuna artıra bilməliyik. Sadəcə belə eləyə bilərik ki, bunun ilindən alarıq, 7 ilin 1 ilin əlindən aldıq. Oldu 6 il. O aldığımız 1 ili aya çeviririk, 1 ilimiz 12 ay edir. 7 ayın üstünə 12 aya gəlirik. Olur 19 ay. Yəni, bu 7 il 7 il 7 ayla 6 il 19 ay eyni şeydəsində. Biz 7 il 7 ayı keçdik, 6 il 19 ay yazdıq. 6 il 19 ay, çıxar 2 il 9 ay. İndi dədə-baba qaydası ilə 6 ildən 2 ili çıxacam. Oldu 4 il. Həmçinin aydan da ay çıxacam. 19 aydan 9 aya çıxdım. Oldu 10 ay. 4 il 10 ay. A variantı. Gəldik 51-ci suala. Kəmaləs baş sıranın başlanğıcından 15-ci yerdədir. Nərmin sıranın sonundan 10-cu yerdədir. Aralarında 4 nəfər var. Sırada ən çox neçə adam var? Ən çox deyəndə, ən çox, ən azında göstərəcəm, ən çoxunda. Kəmalə 15-ci idi. Ən çox deyəndə Kəmalə 15-ci idi, Nərmin axırdan 10-cu idi. Kəmalə əvvəldən 15-ci, Nərmin axırdan 10-cu. 15 ilə 10-u toplayırsınız. Üstünə gəlirsiniz aralarındakı 4 nəfərə. Sırada ən çox 29 nəfər adam var. Doğru cavabımız A. Ən az soruşanda isə, bizdən ən çox soruşurdu. Ola bilər ən sırada ən az neçə nəfər adam var deyəndə. Yenə Kəmalə 15-ci, Nərmin 10-cudur. 15 ilə 10-u yenə toplayırıq. Amma aralarındakı 4 nəfər üstünə gəlmirik. Aralarındakı 4 nəfər çıxırıq. Bunun işimiz bitmir.
Bir de əlavə olaraq 2 nəfər özlərin çıxırıq. Kəmalı ilə Nəriminin özlərin də çıxırıq. Çıxaq 2. Sırada ən az 19 nəfər adam var imiş. Sırada ən çox 29, ən az 19. Bizdən sırada ən çox neçə adam var soruşurdu. Ən çoxu 29 tapdıq. Ona görə cavab A variantı 29. 48 metr uzunluğunda parçanı 8 yerə böldülər. Parça neçə yerdən kəsildi? Opsiyon. Hesaplamayı təşkil olmur. Da 48, 8. Bizə bak 48 metr olmur istəyir 158 metr parçanın uzunluğu olsun. Parçanın uzunluğu bizim üçün heç bir əhəmiyyət kəsb eləmir. Niyə? Çünki bizə deyir ki, parça 8, baxın. Parçanı 8 yerə bölüblər. Parça neçə yerdən kəsilib? Kəsim sayı bölgü sayından bir vahid az olur həmişə. Parçanın uzunluğu burada bizim üçün əhəmiyyətli qalmır. Parça 8 yerə bölünübsə, neçə yerdən kəsilib? Avtomatik biraz atmalıyıq. 7 yerdən kəsilib. Yəni burada 48 metr yox desəydik ki, 200 metr uzunluğunda parçanı 8 yerə böldülər. Parça neçə yerdən kəsildi? Qayçısından kəsildi də. Deyəcəm yenə 7 yerdən. Desə ki, qardaş, 200 metr deyil, 2000 metr. Deyəcəm yenə 7 yerdən. Yəni, qısası, burada parçanın uzunluğunun bizim üçün heç bir əhəmiyyəti qalmır. Sadəcə imtahanı sizə çaşdırmaq üçün də. Parça 8 yerə bölünübsə, neçə yerdən kəsilib? Kəsim sayı, bölgü sayından bir vahid az olur. 8-dən biri çıxıb. 7. Elli üçüncü sual. Bölünen 2790. Natamam kısmet 13. Qalıq 177 dolarsa böləni tapın. Deməli bölünen 2790. Bizə deyir böləni tapın. Böləni x qəbul edirəm. Bərabərdir. Natamam kısmet 13 olub. Qalıq isə 177 olub. Biz bilirik ki, məhsul bölünəni tapmaq üçün 2790 bərabərdir. Bölənlə qismətə bir-birinə vurub, x-i vurduq 13-ə. 13 x üstünə qalığı gəlmək lazımdır. Yəni 177-ni gəlmək lazımdır. Buradan bizə x lazım. Onun üçün məhsul toplanı tapırıq əvvəlcə. 13 x bərabərdir. Məhsul toplanı tapmaq üçün cəmdən məlum toplanı çıxmalıyıq. Düzdür mü? Yəni 2790-dan 177-ni çıxmalıyıq. Onun üçün 2790-dan 177-ni çıxaq. 2790 çıxaq 177. Buradan 13 x bərabərdir. 2790-dan 177 çıxanda 177. Elədi 2613. Buradan x bərabərdir 2613-ü bu 13-ə bölsək eləyir 201 201. Bizə deyir ki, böləni tapın. Böləni x qəbul eləmişdik. X-də 201 tapdıq. Yəni y variantı. İki ədədin cəmi 264, fərqi 130-dur. Bu ədədlərin əksini tapın. Ədədlərin birin A, birin B qəbul edir. Bunların cəmi 264-dür. A üstə gələk B bərabərdir 264. Fərqi isə 130-dur. Yəni A çıxaq B bərabərdir 130. Sistem tərlik. Sistem tərlik altıda toplasaq. Baxın. A ilə A'nı toplasam oldu 2A. Müsbət B ilə mənfi B'ni toplayanda olur 0. Bərabərdir 264 ilə 130-u toplayıram. 394. 2A bərabərdir 394. Buradan da A bərabərdir 197. A'nı tapdıq 197. A 197-dirsə, baxın bu ikinci tənlikdə rahat olsun deyə A'nın yerinə 197 qoyuram. 197-dən neçə çıxan da 130 eləyir. 67 çıxan da. Deməli B 67-ymiş. A 197-ymiş. B də 67-ymiş. Bu ədədlərdən kiçiyini tapın. Birin 197-dir, biri 67-dir. Kiçiyi hansıdır? Təbii ki 67-dir. Kiçiyi 67 y variantı. Beşdə bir saat neçə dəqiqədir? Bayaq dediyimiz kimi, bir saatımız 60 dəqiqədir. Saatı dəqiqəyə keçirtməyi soruşursa, avtomatik 60-a vurun. 60-ı 5-ə bölsəm 12. Bu 1 ilə də 12-ni bir-birinə vursaq, olacaq 12 dəqiqə. D variantı.
Tar Kater'in durğun sudakı sürəti çayın axma sürətindən 4 dəfə çoxdur. Onda çayın öz sürətini x qəbul etsək, Kater'in durğun sudakı sürəti v Kater bundan 4 dəfə çoxdur. Yəni 4x'dir. Kater çayın axını ilə 6 saatdə getdiyi yolu Kater'in axın ilə getdiyi sürəti tapmaq üçün v iləni tapmaq üçün çayın sürətindən Kater'in sürətini toplamaq lazımdır. Olur 5x. Bu 6 saatdə zamanı da verib 6 saatdə. Axın ilə 6 saatdə getdiyi yol nəyə bərabərdir? Yol tapmaq üçün sürəti vurmalıyam zamana. 5x-i vurmalıyam 6-ya. Oldu 32x. Axın ilə getdiyi yolu, bax 32x-i axına qarşı neçə saatdə gedər? Bunun üçün axına qarşı sürət tapaq. V əksi tapmaq üçün V katerdən V çayı çıxmaq lazımdır. Eləyir 3x. 4x-dən x-i çıxdım 3x. Axının əksinə sürətimiz 3x-dir. Yolumuz 32x-dir. Bizdən zamanı soruşur. Zamanı tapmaq üçün yolu bölməliyik sürətə. Yolumuz 32x-dir. Axının əksinə sürətimiz 3x-dir. X-lər ixtisar 30 bölək 3 alındı. 30 da 3-ə böləndə eləyir 10. A variantı. Eyni şəhərdən əks istiqamətdə sürəti 80 olan minik maşını və sürəti 60 olan avtobus yola düşüb. Deməli, minik maşının sürəti VM yazıram. Minik maşının sürəti 80, avtobusun sürəti 60 imiş. Avtobusunda V ayağında A yazıram. Yəni avtobusun sürəti 60-dır. Avtobus minik maşından 2 saat tez yola çıxıb. Burada yerin dəyişikliyi yox. Avtobus yox. Minik maşını avtobusdan 2 saat tez yola çıxıb yazmalı idi. Bax, bu sualı xatırlayıram da. Minik maşını avtobusdan minik avtobusdan 2 saat tez yola çıxıb. Yəni avtobus tez zamanında yol gedirsə, minik maşını bundan 2 saat tez yola çıxıb. Yəni 2 saat çox gedib. Minik maşını tez 2 saat yol gedib. Bununla neçə saatdan sonra onlar arasındakı məsafə 720 kilometrlər. Yolu da verib 720 kilometr. O zaman mən minik maşının getdiyi yolu tapmaq üçün minik maşının sürətini vurmalıyam zamanına. 80-i vurmalıyam t plus 2-yə. Olur 80 t plus 82-yə vuranda 160. Bu minik maşının getdiyi yoldur. İndi avtobusun getdiyi yolu tapmaq üçün S və M yazıram ayağına, yəni minik maşının getdiyi yol. S yolu bildirir də. Ayağına A yazıram, yəni avtobusun getdiyi yol. Avtobusun getdiyi yolu tapmaq üçün avtobusun sürətini vurmalıyam zamana. 60-ı vurmalıyam T-yə. Oldu 60T. Bu da avtobusun getdiyi yoldur. Qarşı-qarşıya və ya əks istiqamətdə bunların getdiyi yolları toplasam, aralarındakı məsafəni verər bizə. 720 km verər. Qarşı-qarşıya hərəkətdə. Burada yox, bağışlayın, əks istiqamətdə deyir. Əks istiqamətdə hərəkətdə. Maşınların hər birinin getdiyi yolları toplasam, mənə ümumi yolu verər. 720 km verər. Yəni, minik maşının getdiyi yolla avtobusun getdiyi yolu toplayıram. 80T üstə gəl 160 ilə bax bu 60T-ni toplasam, mənə bunların arasındakı yolu verər. 720 km verər. Buradan 80T plus 60T eləyir 140T. Bərabər 720-dən 160 çıxıram. Olur 560. T də bərabərdir, sıfırlar ixtisar. 56-nı 14-ə böləndə eləyir 4. Neçə saatdan sonra olarsa məsafə 720 km olar. Baxın, 4 tapdasa dərhal A bəndini götürmürük. Maşınlardan biri, baxın, minik maşını avtobusdan 2 saat əvvəl çıxmışdı. Deməli, bu 2 saat özü təkcə gedib. Ondan sonra 4 saat bunlar birlikdə gediblər. Üst-üstə neçə saatdan sonra olarsa 720 km məsafə olur. Ona görə 2 saatla 4 saatı toplamalısınız. Deyəcəksiniz 6 saat. C variantı. Yəni dərhal cavabı 4 tapdım. Zaman 4-dür. Tez A-nı götürüm. Yanlışdır. Baxın sizdən şərtlər nəyi soruşur. Yəni çox diqqətli olun. Testlərlə işləyərkən hədsiz dərəcədə diqqətli olmaq lazımdır. Onu da burasına bir şey qoyum. Bilim ki buna, bu testlər düzəliş olunmalıdır. Çünki burada mini avtobusdan deyir. Hə.
İşarəsini qoydum, düzəldəcəm. Tamam. Gəldik 57-yə baxdıq. 58. 58 bilirik ki, artıq çərçivədə bu il olmadı faiz məsələsi. Ona görə faizə baxmırıq. İnşallah çərçivəyə təzədən faizi qaytarırlar. Yenə təzədən bir də işləyərik. Amma hələ ki, normalda bugünkü gün üçün çərçivədə faiz yoxdur. Yəni proqramı çıxardıblar. Ola bilər gələnlə qayıdar. Amma yəni həmin 2021-ci il üçün olmadı. Ana ilə iki uşağın yaşları cəmi 45-dir. Ana ilə iki uşaq deyirsə, avtomatik düşünürəm ki, bu 3 nəfərdir. 3 nəfərin yaşları cəmi 45-dir. Bir ana, iki uşaq. 5 ildən sonra yaşları cəmi neçə olacaq? Bugünkü yaşları cəmi 45-dirsə, 45-in üstə gəlirəm. Adamların sayın 3 nəfəri, vururam illərin sayına 5 ilə. Yəni 45 üstə gələk 15. Oldu 60. Ana ilə iki uşağın yaşları cəmi 45-dirsə, 5 ildən sonra yaşları cəmi 60 olacaq. 8 saat 12 dəqiqə, çıxaq 4 saat 30 dəqiqə. 8 saatdan 4 saatı çıxmaq rahatdır. Amma 12 dəqiqədən 30 dəqiqəni çıxmaq olmur. Bayaq buna uyğun bir sual elədik. Nə etməliyik? 12 dəqiqədən çıxmaq olmurdu da bu 30 dəqiqəni. Onda 12 dəqiqəni şişirdirəm, artırıram. Necə artırıram? Saatın hesabına. 8 saatin 1 saatin əlindən aldıq. Oldu 7 saat. Aldığımız 1 saatı 60 dəqiqəyə çeviririk. 12 dəqiqənin üstü 60 dəqiqə gəldik. Olur 72 dəqiqə. 7 saat 72 dəqiqədən çıxaq 4 saat 30 dəqiqəni. 7 saatdan 4 saat çıxsaq oldu 3 saat. 72 dəqiqədən 30 dəqiqə çıxsaq olacaq 42 dəqiqə. 3 saat 42 dəqiqə. B variantı. Altmış biri saxlayaq. 30-30 gəldik. 61-i saxlayaq. Gələn dəfə inşallah 2019-un qəbulunu bitirəcəyik. 12 dənə sualımız qalır. Sonra keçəcəyik 2020-yə. Bu qədər əziz müəllimlər. Dediyim kimi o kater məsələlərinin axırda tapın baxın kater məsələlərinin izahına. YouTube kanalına yerləşdirmişəm. Kater məsələlərinin izahına baxmasanız, kater məsələləri sizin üçün çox çətinləşər. Hədsiz dərəcədə çətinləşər. Amma baxsanız onun izahına, çox rahatlıqla baxın, burada YouTube kanalına, Elşən Məlim Əzadə kanalına girin. Vərəkləsəz orada görəcəksiniz, kater məsələləri, yəni siyahını tapasınız. Videolar bölməsinə keçin, oradan tapacaqsınız. Belə, dərsi yekunlaşdırıram. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, var olun.